Xanım, həyat yoldaşınız sizə nə vaxt səl qaldırıb? Heç var ki, qaldırsın. Yox, xeyr. Başqa, mehriban olmuşu, əvvəl ayda quranda indiyənə kimi, 30 ildir. Bəs uşaqlarınızı necə? Hamısına. 5 milyon qaldır. Yox. Yox, xanım, yox. Heç vaxt. Da var, yalanlar demək. O boyda yalanlar. Bəs siz heç həyat yoldaşıb səl qaldırmışsınız? Həyat yoldaşım mən deyib əmməkə. Bəs nə iləmsiniz? Xeyr, qaldırmamışam. Heç vaxt. Hansı kanalda? Xeyr. Heç vaxt. Nəyə görə qaldırmalıyam ki? Bəs uşaqlarınızda məsələn? Olub. Uşaqlarınızı əl qaldırmışsınız? Bəli, olub. Əl qaldırmıyam. Nəyə görə? Səhəbi olub ki, qaldırmışam da. Səhəbsiz yerə adamı vurmazlar ki. Bəs olur gedib bu sizin onu vurmaq haqqında harasa məlumat veriblər mi? Xeyr. Dostlarına mı, ya hansısa sosial? Xeyr, elə uşaqdır. Yox. Ömrü boyu. Yox, yalan deyərəm, qaldırmışam. İndiki yaşadığım yoldaşım, üçüncü yoldaşımdır. Oruzla döyə boşamışam. İndi üçüncü yoldaşımdır. Dörd uşağım var. Çox xoşbəxt yaşayıram. Uşaqlarınızı da döymüsünüz? Ya Allah eləməsin. Ha. Amma yoldaşlarınızı döymüsünüz? Sənin boyda qızım var maşallah. Dünyalığa qədər onu istəyirəm. Üç qızım var, bir oğlum. Üçü də yaxşı yerdə işləyirlər. Gözəl, özüm də xoşbəxtəm. Bəs yoldaşlarınızı niyə qaldırmışsınız? Yox, yoldaşlarım sözə baxmadı ona görə. Ya haqlı sayırsınız sözünüzü? Oo, onlar da mənə haqlı sayır. Əlaqam da var, danışığım da var. Çox da istəyirlər məni, boşadıqlarım ha. Deyirlər, halal olsun sənə ki, boşamışsan biz. Yox, insanı al qaldırmazlar ki, heyvanı al qaldırarlar. Övladınız var? Bir dənə var. Balaca o var yəqin. Bəli. Məsələn, heç ona el qaldırmışsınızmı və yaxud da qaldırmışsınızmı? 30 sant onun uzunluğunda nəyini el qaldırırım? Əlim boydaydı, onun nəyini el qaldırırım? Qaldırmışsınızmı? Qətiyyəm. Bizim mentalitetimizə uyğun olmaz. Mümkün deyil. Yəni, el qaldırmamışam. Bəs övladlarınıza? Yox, qətiyyəm. Bəs mən, məsələn, bir böyük bir mübahisə biz düşəndə evdə, necə olur? Yəni, üstü bağlı nəsə belə, yəni evladım görməsin deyə, haradasa bir qırışma ola bilər. Amma ki, etik qaydalara uyğun. Vallahi bir şey. Xanımlara əl qaldırmaq bu şey, bildiyiniz kimi də düzgün deyil. Heç vaxt əl qaldırmamışsınız yoldaşınıza yəni? Bu həyatdır da, bir şey demək olmuş ki, yəni, dox ki, səhvliyi olanda deyirsən ki, nədir, nədir, amma əl qaldırmaq düzgün deyil. Məlim zənnimcə belə. Bəs övladlarınızla aramızda anlaşılmazlıq olan, heç onlara məsələn əl qaldırmaq kimi bir şey olur? Yox, əl qaldırmaq düzgün iş deyil, yəni deməyim bu. Ümumiyyət. Ümumiyyət. Yox, heç. Siz özünüz heç bir xanım əl qaldırmamısınız? Yox, heç. Bəs məsələn, atanız ananız əl qaldırıb mı heç? Atam anama? Yox, görməmişəm yanımda. Yəni, elə bir şey görməmişəm. Mübahisələri olanda siz bilməmişsiniz? Olub, yəni sözləm də, əl qaldırmaq olmaz. Bəs nə vaxt səhəb döşəndə sizə əl qaldırıblar mı evdə? Mənə? Qaldırırlar, niyə qaldırırlar? Uşaq olmuşam. Niyə görə? Çox. Bilmək istəyirik ki, görə bizim kişilər həyat yoldaşlarına əl qaldırırlarmı? Siz məsələn əl qaldırmışsınız? İnsan qadına əl qaldırmaz. Qadına həmişə hörmət edir. Elə deyə yox. Yalan deyəm mənəm, olur. Olur. Çox güclü bir mübahisə var idi, ya necə? Belə də düz gəlmirdik. Zamanlıqda düz gəlmirdik. Ölgeçəndən sonra yəni daha yox. Üzr istəmişsiniz o hərəkətə görə? Yox, yalan niyə danışın. Bəs övladlarınızı əl qaldırmışsınız əsəbələşəndə? Yox.
Yox, evladı çox sevirəm. 3 dənə evladım var, bir qız, 2 oğlan. Onlarla nəfəs alır. Bəs bir sual da verim, həyat yoldaşınıza qarşı şiddətiniz bir dəfə əsəbdə olan bir şeydir, yoxsa bu bir müddət davam edib? Yox, bilirsən, o təzə evləndə hamı deyir orada, uyğunlaşa bilmirdik. Öz təyinizə evlənməmişdiniz? Öz təyinizə. Amma uyğunlaşa bilmirik də, hələ bir ailədən gəlir, hələ bir cür tərbiyyəsi var, nə ola bilər? İndi bir şey olan kimi boşanırlar. Olmaz, öyrəşmək lazım. Minimum 5 il gözləməlisən ki, sən o səhə sən ona öyrə geçirsən. Elə hər sözdən ötəri bir yer boşanma olmaz.